2008-ci il dekabrın 30-unda Beylaqan rayon bazarında orada satıcı işleyen Kamal Şirinov naməlum şəxsin tapancadan açdığı atəşlər nəticəsində qətlə yetirilir. Hadisədən təxminən 1 saat sonra Bakı şəhərində yaşayan Rəşad Məmmədov sayılı şəxs rayon polis şöbəsinə gələrək həmin adamı öldürdüyünü və silahı növbəçi hissəyə təqdim edir. O cinayeti qisas məqsədi ilə törətdiyini bildirir. Məhkəmə tibbi ekspertizasının rəyinə əsasən Kamal Şirinovun ölümünə döş qəfəsindən aldığı odlu silah yaralanması nəticəsində ürəyin və ağciyərin zədələnməsindən irəli gələn kəskin qan itirmə səbəb olub. Məhkəmə ekspertizası mərkəzindən verilmiş rəydə deyilir ki, silah 9 mm kalibrli olmaqla nömrəsi silinmiş Makarov konstruksiyalı tapancadır. Tədqiqata təqdim edilmiş 8 ədəd giliz həmin silahdan atılıb. İbtidai istintak zamanı məlum olur ki, Rəşad Məmmədov, arvadı Gülnaz Qasımova ilə Beylaqan şəhər sakini Kamal Şirinovun cinsi əlaqədə olmasını güman etdiyi üçün ondan qisas almaq qərarına gəlib. Qanunsuz əldə etdiyi tapancanı 8 patronu ilə birgə götürərək 2008-ci il dekabrın 30-unda Beylaqana yollanıb. Saat 14:25-də rayon bazarında yaxın məsafədən ardıcıl 8 atəş açaraq Kamal Şirinovu qəsdən öldürüb. Polis əməkdaşları tərəfindən Bakıxanov qəsəbəsində həbs edilən Rəşad Məmmədovun yaşadığı Bakı Dövlət Sosial İqtisad Kollecinin yataqxanasındakı mənzilində axtarış aparılarkən bir ədəd ov bıçağı və tapanca patronu aşkar edilib. Məhkəmədə dindirilmiş Rəşad Məmmədov 93-cü ildə Füzuli rayonu işğal olunandan sonra valideynləri ilə birgə Bakıya köçdüklərini və Bakıxanov qəsəbəsində Plan İqtisad Texnikumunun yataqxanasında məskunlaşdığını bildirir. Həyat yoldaşı Gülnaz Qasımova, uşaqları Xədicə və Fəridlə həmin yataqxananın ikinci, ata-anası isə birinci mərtəbədə yaşayıblar. Son aylar ərzində arvadının mobil telefonuna tanımadığı nömrələrdən zənglər gəldiyi üçün aralarında tez-tez narazılıqlar olub. Dekabrın 8-də evə gəldiyidə Gülnazın uşaqlarla olmadığını görüb, anası onların Beylaqan rayonuna getdiklərini deyib. Həmin vaxtdan Rəşad arvad uşaqlarını arxasınca getməyib və telefonla zəng edib maraqlanmayıb. Dekabrın 28-də qaynatası Ramil Qasımov telefonuna zəng edib qızının evdən qaçmasını deyib. Qərara gəliblər ki, o Gülnazı Bakıda, qaynatası isə Beylaqanda axtarsın. Şəhərdə müxtəlif ünvanlarda arvadını axtaran Rəşad onu tapa bilməyib. Evdə olduğu vaxt Ramil Qasımov zəng edərək hər hansı məlumat əldə edib etməməsini soruşub. Sonra isə gözlənilmədən Gülnazı tapmayacağı təqdirdə qonşusu Vüqarı tutduracağını söyləyib və telefonu söndürüb. Bu xəbəri eşidən Rəşad dərhal qonşuluqda yaşayan Vüqar Mehdiyevə zəng edib və küçəyə çağırıb. O, Vüqardan Gülnazla bağlı nə bilirsə danışmasını xahiş edib, lakin onun tərəddüd etməsini və heç bir söz demək istəmədiyini hiss etdiyindən əsəbləşib üstünə qışqırıb və aldadaraq hər şeyi bildiyini vurğulayıb. Qonşusu deyib ki, yayda o xəstəxanada olduğu vaxt gecə saat 1 radələrində tanımadığı bir oğlan onların evinə gələrək qapılarını döyüb. Arvadı qapını döyənin kim olmasını soruşduqda həmin oğlan mənəm deyib. Bundan sonra qapı açılıb və həmin şəxs içəri daxil olaraq gecə onlarda qalıb. Vüqarın dediyinə görə səhər tezdən naməlum şəxs Rəşadın evindən çıxıb aşağı düşən kimi, o, digər qonşusu İzahimlə yataxananın heyətində ona çatıblar. Onun yaxasından tutub bu evdə nə işin var soruşduqda, həmin oğlan əvvəl Gülnazla dayıoğlu bibi qızı olmalarını, sonra isə cavanlıq etdiyini bildirib. O, özünü Kamal kimi təqdim edib və Beylaqan bazarında paltar satdığını deyib. Sübut olaraq Vüqar Rəşada telefonunda həmin oğlanın şəklinin olmasını, aralarında olan mübahisəni telefona çəkdiyini qeyd edib. Saat 1-də dəhlizə təsadüfi çıxmışdın, yoxsa balkondan nəsə görüb çıxmışdın? Xeyr, telefonla danışmışdım. Telefonla çıxmışdın. Oğlan gəldi, yaxınlaşdı. Sən gözünlə gördün ki, bu qapını döyüb. Adın dedi o içəri girəndə? Xeyr. Dedim mənə. Dedim mənə. Sən nə vaxt yatdın həmin gecə? Dedim, getdim. Bildim, evə getdin. Tədribə neçə saatdan sonra yuxuya getdin, yatdın. Bax, indi səhər durmuşsan bu hadisənə, indi ora gələcəyik. Bax, səhər ki, bu eləyəcəydim bu işi. Niyə axşamdan qapısını döymədin ki, bu kimdir? Mən tanımıram, aykılıyorum, Rəşad evdə yoxdur. Niyə maraqlanmadın ki, bu kimdir, gəldi? Baxdı, düşünməz. Rəşadın valideynlərini tanıyırsan, münasibətin yaxşı olar. Düşüb onlara demək barədə düşünmədin ki, kimsə gəlib görmürlər evdə. Mən yəni düşünməncəlik eləmək fikrim olmayıb burdakı, yəni ki, kimsə burada, yəni nə isə olsun, kimsə ziyan gəlsin.
Sen Rəşadın xatırı necə istəyirsən? Qonşu kimi yaxşı. Yox, bir dost kimi, böyle çörək kəsmisiniz, beyriban olmuşsunuz. Sadəcə qonşuluqda salam verməkmiş. Yəni görsən, Zərər Çəkən də onu deyir ki, nə məqsədim var idi da, bax, məqsəd oydu. İndi gör dostundur, bunu təsmin çəkisərsə, gecə ilə bunu həll elə, məsələn. Ana niyə demədin ki, Rəşadçilə bir yadadan verib, get, gör kimdir. Demək ol, ana olan sənin ifadəndən belə görürsün, gün lazım münasibət çox yaxşı oldu. Oğlan yuxarı çıxanda çaşmadan gəldi düz onların qapısını döydü, yəni heç özünü itirmədən, yəni axtarmadan. Bəli, səndə təəssürat yaranmadı ki, bu xam deyil. Rəşad Məmmədov niyə bunu ondan gizlətdiyini soruşanda Vüqar Mehdiyev qorxduğundan nəticənin pis olacağını fikirləşdiyi üçün demədiyini bildirib. Rəşad onun qolundan tutaraq telefonunu əlindən alıb və həmin video görüntüləri öz mobil telefonuna köçürüb. Bu çəkilişin hansı məqsədlərini aparırsınız? Çəkiliş o məqsədlərini aparmışam ki, yəni qorxuzmaq üçün, məsuliyyət daşınması üçün ki, yəni ki, bir də bura gəlsə, məsuliyyət daşınsın, qorxusun bir də gəlməsin. Mən onun nə şəxsi qərar edəyim. Bəs yaxşı, onun həmin çəkilişini Rəşadın təqdim edirsiniz? Mən belə düşündüm ki, izahını deyim hər şeyi, yəqin ki. Bəs siz düşünürsünüz? Mən ona heç bir şəxsi qərəzdim yoxdur. Mən elə düşündüm ki, hansısa gəlib bir... Sizə mən sual verdim, siz düşünmürsünüz ki, bu niyyətinə sağlıq olun. Mən o niyyətinə girməmişəm axı. Ona görə ki, orada Kamal gəlib hansısa bir şəxs gəlib hansısa bir yerdə əxlaqsız hərəkət edən zaman orada öz adını, yəni işlədiyini, hər bir danilərini dəqiq verə bilməz. Yəni, mən belə düşündüm. Ona görə də belə düşündüm ki, məni ağırlatdı o adam. Elə nə gəldi, dedi. Ona görə verdim. Mən də fikirləşdim ki, Rəşad tapa bilməz də, yəni bu harmasa gəlib alırsın. Dekabrın 29-unda gecə Rəşad qaynatasına zəng edərək ətrafında Kamal adlı şəxsin olub-olmamasını soruşub. Ramil Qasımov belə adam tanımadığını, maraqlanıb öyrənəcəyini və sabah qardaşı Rövşənlə rayona gəlməsini deyib. Ayın 30-unda səhər tezdən Beyləqana yola düşüblər. Qaynatası ilə söhbət zamanı Rəşad telefonda olan çəkilişi ona göstərib. Cavab olaraq, Qasımov Kamal adlı şəxslə maraqlanmasını, onun rayonda olmasını söyləyib. Qızının onunla qaçdığı təqdirdə sonuncunun Beyləqanda qalmasını istisna edib və yenə də Məmmədova Gülnazı Bakıda axtarmasını tapışırıb. Ramil Qasımov kiminsə ona pislik etmək məqsədi ilə şəklin montaj edildiyini bildirib. Bakıya qayıdan vaxt uşaqları da özü ilə aparmaq istədiyi də yaxınları onların qalmasını Gülnazın uşaqlara görə mütləq qayıdacağını deyiblər. Mən şey olanda tapınməndə mən buna zəng elədim, dedim ki, Rəşad, əgər mənim qızım tapılmasa, yuqarı sənin qonşuları hamısını verib polisa, dediyim ləhzədə də deyirəm, basılacağım içəri. Bu da mənə dedi ki, ay dayı, yuqarın günahı nədir? Dedim ki, vaxt vardı, yuqar haqda deyirdiniz belə, ona görə də mən polisa müradiyyət edirəm yuqarı. Bu, yuqarı hansı Rəhbər Məlumgildə bir yerdə dağı sevindir. Söhbət eləyəndə, siz bilirsiniz ki, belə bir şey etmək istəyir. Yox, mən bunu dedim ki, sən mənim qızımı tap ver, mən qızımın cəzasını özüm verəcəm. Sən heç bir işə qarışmadan mənə köməkli, bir bacı oğlu kimi köməkli ver. Mən tapım, özüm öz cəzasını verəcəm öz qızımı. Siz haberiniz olmuyor ki, bir mamalar var, onun qısas alması deyir. Yox, biz orada söhbətimizdə, qısas söhbət olmalı. Söhbətimizdə bu şəkili göstərənlər şəkili, telefonda şəkili göstər. Mən buna dedim ki, Rəşad, alınmamış, bu nəsə montaj olunmuş şeydir, səni anladırlar, kimsə səni qızdırışdırır. Heç onun Kamalın ailəsi də məni tanımadı, nə mən onun ailəsini tanımadım. Yaş Gülnaz evdən getdi. Sən dedin ki, Bakıda axtar, mən də Beyləqanda axtarım. Nə tədbir gördün, Beyləqanda haran axtarmalıydın?
Geyirəm onda bacım gülə getdi, mənim dağcım. Mən, nə deyim, ötürəm açım, mən nə deyə verim, mən çəkdiyimi çək... Mən necə gedim deyim ki, qızım qaçıb evdən hansı kafedə? Mənim üçün o, Allahdan ölüm bugünkü gün üçün yaxşıdır. Bu ölüm Allah ilə ölümün verə burada. Mənə qəbul edəyərim onu. Həmin gün nənəsi günlə saxlamışsan? Nənəsi günlə axşam üstü əlaqə saxladım. Onda da axşam üstü mənə əlaqə saxlayanda dedi ki, yox gəlmə. Sonra bu işitdiyimə görə ağladım ki, bəs güya anamla bacım bilir, deyəcəklər. Sormuş. Yola düşdükdən 3-4 dəqiqə sonra Rəşad bir anlığa fikrini dəyişərək yenidən uşaqları ilə görüşmək istəyib, həm də bazara gedib Kamalı axtarıb onunla söhbət etməsini düşünüb. Maşını idarə edən Rövşəndən avtomobili saxlamağı tələb edən Rəşad düşərək taksi ilə Beyləqan bazarına gəlib. Geyim əşyaları cərgələrini nəzərdən keçirən Məmmədov bir nəfəri Kamala oxşadıb, cibindən telefonu çıxararaq şəkilə baxa-baxa onun Şirinov olduğunu dəqiqləşdirib. Həmin şəxsin köşkünə yaxınlaşan Rəşad əlini uzadaraq ona salam verib, dükanda olan paltarlarına baxarkən onu tanıyıb-tanımamasını soruşduqda Kamal heç bir söz deməyib. Onun üzünə baxan satıcıya Məmmədov Bakıda Razin qəsəbəsində yaşadığını, Gülnazın yoldaşı olmasını və onun evdən qaçmasını deyib. Kamal Gülnazın yerini bilmədiyini qeyd edib. Bu yalan sənə baxa-başa oturar söyləyən Rəşada Kamal cavab olaraq nahaqdan onu hədələdiyini vurğulayıb və bildirib ki, əgər sən yaxşı və qeyrətli oğlan olsaydın, arvadın məni evə buraxmazdı. Həmin an Rəşadın telefonuna zəng edən qaynatası onun harda olduğunu soruşub, o isə 5 dəqiqəyə evə gələcəyini deyərək əlaqəni kəsib. Kamalın sözləri ona pis təsir etdiyindən Məmmədov bərk əsəbləşib və yenidən dükana doğru addımlayıb. Aralarındakı məsafə təxminən 4 metr olanda belində gizlətdiyi tapancanı atəş üçün hazır vəziyyətə getirib. Telefonla danışan Kamal üzü ona tərəf çevrilərkən silahı onun sinəsinə tuşlayıb və ardıcıl 8 atəş açıb. Nə qədər məsafə var idi? Dəqiqləşdim onu məhkəmə üçün vacibdir, mənim üçün. Yaxın məsafədə. Yaxın məsafə. Yaxın məsafədə. Atəş açdığım müddətdə tapanca əlində titrib eləməyib ki? Düz sinəsinə tutmuşam, atmışam. Düz sinəsinə. O atdığın müddətdə sən geriliyib eləməmsən ki? Yox. Məsələn, ata-ata keçidən çıxmamsan? O yaxınlaşdı mənə. Yaxınlaşdı, o yaxınlaşana sən gerilmədin? Yox. Dayandın düz. Dayandım. Nə, harasan gəldi və harada dayandın? 10-20 cm yaxın. Gəldi sənə, sən tərpənmədin. Yox, tərpənmədin. Diz köydü, düşdü. Atdığın güllələrdən arası dəyməsi, yayılması görməmsən? Yox. Sən çıxdın orada. Attın, çıxdın. Çıxanda yaxınlığında kimsə var idi? Heç kim yox. Bazardan çıxana da dərsənə kimsə yaxınlaşır? Heç. Heç kim yaxınlaşır. Bazardan çıxmaq 150 metr mən getmişəm oradan. Heç kim, belə babamın adını çıxmıyor. Çıxmışam bir dənə qabağa taksi yox. Taksiyə yaxınlaşıb oturmuşam taksiyə. Gilizlərin uçmalı zəni yadında deyil, harası uçaq deyilər. Giliz orada uça bilməzdi. Mən o küləyi, dükkanın Dəmirin arxası daşdır. Daş hasar, giriz hava uça biləcək. Mən düz onun sinəsini atmışam. Yəni, orada hava uça biləcək. Bu tərəfdə dəmirdir, bu tərəfdə. O girizlərdən sənin əlində nə var idi onda? Doktorluqda deyəsən. Mənim əlində qaydı, bir dənə jilet polu verildi boyunda, jilet də var idi. Kojində jilet idi. Hiss eləməmsən, məsələn, girizlərdən sənin pencəyi var, ya ayaqdabı uyanına, ya şalvar var, düşən. Bu mərhuma 8 güllə atmışsınız, elə deməyin? Evet. 5 güllə deyib buna. 5 xəsarət yedir. Bədə o güllə üzrə 8 güllə o hiss eləməyin. Yox, mən sürpriza vermədəm, mən suvalımı verirəm. Evet. Deməli, əgər sinəsə tuşlamışsınızsa, sizin məntiqinizlə geçsəyib, bunun 8 də buna dəyməliydi. Siz də müdafiəçinin sualına cavab verir, bildirirsiniz ki, əlimlə titrəməyib birbaşa sinəsini atmışam. Yaxşı, onda izah edin, bu 3 güllə hara gedib? O, bir iki adım attı, yıxıldı. Yıxılanda o güllələr onun başının üstündə dəyə bilərdi. Tapancanın gödəkçəsini cibinə qoyub bazarın qarşısındakı 1001 xırdavat mağazasının yanında dayanan, üzərində taksi nişanı olan ağ rəngli VAZ-2107 markalı avtomaşına oturub. 45-50 yaş arasında olan sürücü hara gedəcəklərini soruşduqda, ona qaynatasının yaşadığı ünvanı təxmini başa salıb.
Olur belki dağınızda kovan var idi. Yok, öyle şey ben istemedim. Ben gelirler, sen de ne düşün, çıkılar var. Yok, ben oturmuştum öyle, açtım, oturdum. adi adamlar şimdi, ateşi sürdü. Adi gayrılar ama öyle. Yanında başka adam yok muydu? Yok, hiç kim yok hocam, tek sözüm. Tek idi. Böyle. Bizi prokuratörle çağıranda ki, belençi bir adam, onu da ben bildim ki... Yolda sizinle ne vardı sohbet, siz adam olmuş olmadı? Sohbet de olmadı, hayır. Hiçbir sohbet. Yok, hiçbir sohbet olmadı. Ramil Qasımovun evinə gəldikdən sonra Rəşad bazarda Kamalı öldürdüyünü və uşaqları ilə görüşməyə gəldiyini deyib. Qasımov ondan cəmaatın evini niyə dağıtdın soruşanda Məmmədov bildirib ki, o mənim, mən isə onun evini dağıtdım. Rəşad uşaqlarını qucaqlayıb ağlayandan sonra ayağa qalxıb və Ramil Qasımovla birgə polis şöbəsinə gələrək təslim olub. Döşənə zəng elədim, Döşən dedi ki, mən gedirəm Bakıya, yoldayım. Və Rəşad dedi ki, uçuşdu, qaldı dedi. Nəsə aradan biraz keçmiş, bir də zəng elədim, biz 2-3 dəfə çatmadı, bir də zəng eləyəndə dedi ki, dayı evdə o, gəlirəm. Mən də getmir bir başa evdə oturdum, aradan bir 15-20 dəqiqə, yarım saat, nəsə, vaxt keçərdi, qapıları bağlamışdım, uşaqlar da yığılmış içərdim, nəsə olardı. Qapı möhkəm döyüldü. Kapı möhkəm döyüləndə, belə istədim açmıyam, ikinci də dedim ki, atmasam da nə üçün damardan keçmək. Kapını açdım, üzümə gördüm, Rəşad girdi içəri, belə çox belə ötəriyələri, belə şey girdi içəri. Həyəcanlı? Həyəcanlı da nə şeylə girdi ki, mən Rəşadı tanımalı olmadım ki, Rəşadı bu formada görməmişdim mən. Nəsə girdi içəri Rəşad, girəndə yerdir uşaqlara tərəf bilir ki, yerdir uşaqlar, deyir mən Rəşadına varsam, haradan gəlsəm, dedir bəs mən dayı, namusumu təmizlədim, yüngülləşdim. Namusda adam var, siz deyir, ay xanım, onun sözündən danışır. Hə, nəsə, belə dedi. Bütün yoldaş arkadaşlar, bütün beylər kampanyada bunların namusu yox. Sizə söz verir. Bütün beylər kampanyada, elə deyir, bircə deyirlər ki, hayf, oğlana gidiyor. Kaş mənim çəkdiyim məziyyəti, elə bax, hər iki tərəfə bir dəqiqə. Mən çəkdiyim məziyyəti bir olmaqdır. Nə lazım? Sən istəyərsən Arifin ailəsi yersiz qalsın. Rəhbər! Sən istəyərsən. Ramil, Ramil. Əvvəllər elə bəyəm, sonra da Ramil, Ramil. Əvvəldən. Sən bu yana, sən bura bax. Sən bura bax. Sən bura bax. Qadın sanasına sıçdığınız sözü, darısı sözü dilerim sen. Qadın yanlış dökülür, qadının... Yanlış dökülür, dökülür. Bırak şunu kardeş. Sakin ol. Orası sen oğlu iki öndü ile. İç kim gebeldi. İç sen bir gebeldi. Hayır, sen seni sokturur, sen bir gebeldi. Zərər çəkən Telman Şirinov oğlu Kamalın bir müddət Bakıda fəhlə işlədiyini, sonra isə evə qayıdaraq Beyləqanda paltar alqı-satqısı ilə məşğul olduğunu deyib. Dekabrın 30-u günorta saat 15 radələrində evdə olarkən iki nəfər tanımadığı şəxs heyətinə gələrək Kamalın bazarda kiminləsə dalaşmasını və hazırda xəstəxanada olmasını bildiriblər. Ora çatanda Kamalın güllələndiyini bilib. İstintak zamanı eşidib ki, oğlunu Bakı şəhərindən gələn bir nəfər qısqanclıq zəminində öldürüb. Rəşad Məmmədovun arvadının kiminləsə gəzməsinə nə onun ailəsinə, nə də ki mərhuma heç bir aidiyyəti olmayıb. Müttəhimin Naxtan oğluna şər ataraq adına ləkə yaxdığını bildirən Telman Şirinov məhkəmədən Məmmədova ən ağır cəza verilməsini xahiş edib. Özüm o cinayətdən qutarmaq üçün, oğlanın əlindən qutarmaq üçün çəkib verib ona ki, deyib, bax, bu oğlan mən dəyib. Bax, ona görə uşkil, bir tənə nə düşmüşdürlər uşkil çəkib? Nə görə sən uşkil çəkib verdin ona? Qonşuya gəlmişdirlər. Qonşu ilə sənin nə işin var? Qonşu öz ailəsinin nətər deyil, namusu qoruya bilməzdir. Sən kim çəkirsə qonşunun namusu qoruyuşdur. Mən qonşuma milyon adam gəlib gedir. Mən gəlib deyib ki, bu adam bura nəyə gedir? Sən nə işinə qalmışdır? Koy cevap versin. Sen kimsin? Ben ona göre çalışıyorum ki bir daha gelip orada yine bir şey olmaz. Her şey düşün ki bir daha gelip hani sonra şeyle bakıyorsun. Böyle her şeyde yol verin. Gülnaz Qasımova Rəşadla ailə həyatı qurduqdan sonra əvvəlcə normal həyat sürdüklərini, sonradan aralarında narazılıqlar yarandığını, dəfələrlə Beyləqana valideynlərinin yanına getdiyini, ya onların təqidi ilə ya da Rəşad arxasınca gəldiyindən sonra geri qayıtdığını bildirir.
Dekabrın əvvəlində xəstə olduğu üçün əvvəl Qobu qəsəbəsində yaşayan bacısı Aidənin yanına, ayın 14-də isə arxasınca gələn qardaşı Elgünlə birgə rayona gedib. Rəşad onunla və uşaqlarla maraqlanmadığı üçün dekabrın 28-də səhər mobil telefonuna zəng edib. Onu söyüb təhqir edən Rəşada Gülnaz onların arxasınca gəlməsini deyib, lakin sonuncu vaxtı olmadığını yanvarın 2-sində gələcəyini söyləyib. Buna görə o evdən qaçmaq fikrinə düşüb. Yol maşınlarından biri ilə Daşburuna, oradan isə Bakıya yollanıb. 20 yanvar metrosunun yanında avtobusa minərək Sulutəpə qəsəbəsində yaşayan nənəsi Solmazın evinə gəlib. Ona rayondan xəbərsiz gəlməyini və yerini heç kəsə deməməyi tapşırıb. Nənəsi səbəbini soruşduqda Rəşadın onu hədələməsini və yerini bildiyi halda öldürəcəyini deyib. Səhərsi gün həqiqətən də Məmmədov nənəsinin evinə gələrək Gülnazı soruşub, lakin qadın Qasımovanın onun evində olmadığını bildirib. Dekabrın 31-də inşaatçılar metrosunun yanından bacısı Səidənin mobil telefonuna zəng edib uşaqları soruşduqda sonuncu həyəcanlı şəkildə Rəşadın adam öldürməsini deyib. Bu səbəbdən o, Beylaqana gedən yol maşınlarından biri ilə rayona bacısının qaynatası ilə gəlib. Onların evində olan söz-söhbətdən ona Rəşadın Kamal adlı şəxsi öldürməsi məlum olub. Bacıları ondan Kamalı tanıyıb tanımadığını soruşanda Gülnaz bilərəkdən həmin şəxslə tanış olmadığını söyləyib. Bizimə gəldi ki, mən bir aydır qaldım anamın evində, bacının evində. Yoldaş olan kəsdən axtarmırdı, nə arvadım axtarır, nə şuan axtarır. Heç belə baxışı maraqlamır. Deyim, çıxıb gedim. Elə bir fikirləşirdim ki, çıxıb gedərim, öləm, canım qutarar da, belə yaşam olmaz. Uşaqla qalmışam, onun qapısından, onun qapısından. 28 gün ortaydı, çıxdım evdən. Çıxdım evdən, getdim nənəm gələ. Gəldim bura, nənəm gələ. Gəldim, dedim, biz gəldiyimiz bacımla səhidə bilir və atamla Rəşad bilməsin. Rəşad məni hədəliyir, mənəmə belə dedim. Mənəm də heç telefonla danışa bilmədim, nə görə bildi, zəng edə bilmədiyinə görə demədim. Anı tüskürü günü məzən gələdim səhidiyə, içərdim. Zəng edədim uşaqları soruşmaq istəyəni, səhidə dedi ki, Rəşad öz adam öldürür. Gülnaz Qasımova Kamal Şirinovla 2008-ci ilin yayında Beylaqan bazarında paltar alarkən tanış olduğunu bildirib. Həmin ərəfədə Rəşad Bakıda xəstəxanada müalicə alırdı. Xoşuna gəldiyi rəngdə paltarın 2 gündən sonra gətirəcəyini deyən Kamal ona öz nömrəsini verib. Gülnaz öz telefonundan həmin satıcıyə zəng edib və bazara gedib 22 manat pul ödəyərək geyim əşyasını alıb. Bundan bir neçə gün sonra Kamal ona zəng edərək tanış olmaqda başqa heç bir məqsədinin olmadığını və ondan bir qadın kimi xoşu gəldiyini deyib. Sonralar onunla telefonda danışdıqda Kamalın subay olduğunu, rayonda yaşadığını bilib. Özünün yoldaşı və uşaqları ilə Bakıda Bakıxanov qəsəbəsində yaşamasını deyib. Təxminən bir aydan sonra ona zəng edən Kamal ərinin hələ də xəstəxanada olmasını bildiyi də onunla görüşmək istədiyini söyləyib. Gülnaz isə ona yaşadığı ünvana gəlməməyini və qapını açmayacağını deyib. Danışıq müddətdə buna mən soruşduğuma görə evin adresini demişdim, elə belə soruşduğuma görə. Deyir, Rəşad xəstəxanada onu bir gün gecə idi, qapın 2-11 idi. Qapı döyüldü. Mən bundan soruşdum kimdir, bu deyir mənim. Qapısın qapını gördüm, zorla içəri girdi. Girdi, çıxmadı. Birdən çıxmadı, nə qədər olur, çıxmadı. Mən dedim, bu səs göynə basa, qonşular zadları işlərdə, belə. Mən orada səhvim olub ki, onu davayla da olsa çıxartmalıydı. Belə çıxdı, qaldı bizdə, tezən ödür getdi. Tezən getdi, üstündən bir-iki saat keçən olur, mənə zəng elədi. Deyir ki, və sizdən çıxalım, yəni qarşımı iki dana olan kəsib. Bilmədəm, adı nə idi. Mən də fikirləşdim ki, yəqin o bizim qonşudur, biri yan qonşumuzdur, biri də qat bir qonşumuzdur. Belə köçüdü, dayı mənə zəng eləmədi. Kamal Şirinov onlardan getdiyidən təxminən 2 saat keçmiş, Gülnaza zəng edərək yataqxananın heyətində 2 oğlanın qarşısını kəsməsini, onunla mübahisə etmələrini, onlardan birinin münaqişəni mobil telefona çəkməsini deyib. Bundan 2-3 gün sonra qonşusu Vüqar onunla dəhlizdə rastlaşıb və hirsli şəkildə onu xəbərdar edib ki, bir də kimsə ərin evdə olmayanda gəlsə, həyat yoldaşına deyəcəm. Öz növbəsində Gülnaz Qasımova belə səhvə yol verməyəcəyinə and içib. Rəşad, deyirsən ki, sonradan çox pis yaşadı. Evə baxmadı, mənə baxmadı. Niyə?
Səbəb nəydi? Özünüzü də axtarmamışdı o səbəbi. Bu hesab burada elə çıxdı ki, bu Rəşad Bibecin biridir. Və sən də bezmisən. Ha, bə nədir? Bə nəydi səbəb? Bu səbəb? Rəşad vapşi elə idi. Anası atası onu evləndirəndə mənə demişdi ki, Rəşadı evləndirir ki, evə yığılsın. Aha. Məni prov eləyib Rəşadı alırmışlar. Görək bu evlənsə evə yığılar yoxsa? Mən başa düşdüm. Sənin də 2 uşağın oldu. Yenə 2 dənə artıq anasan, 2 uşağın anasan. Yığılmadı. Həyatında nə dəyişməli idi? Sən nədən bezmişdin? Bezmişdim. Da ailə ilə maraqlanmama, uşaqla maraqlanmama. Uşağın ayaqqabısını sapıb ölçüb aparıb mənim papamı vermək ki, uşaq ayaqqabı al. Ondan bezmişdim. Aha. Yaxşı. Bax, bayaq dedin ki, avion adresini vermişdim. Kemal da gəldi. Bax, bu Kemal nə bildi ki, həmin gün Rəşad evdə yoxdur. Gecə saat 12-də cəsarət elədi. Mən demişdim ki, Rəşad xəstəxanada. Mən demişdim. O səndən Rəşadı soruşurdu. Soruşurdu, mən demişdim. Nə məqsədə soruşurdu? Elə-belə soruşurdu. Yaxşı, bu müddət ərzində siz onunla telefon əlaqələri saxlayırdınız? Kemal'la. Kemal'la telefonla danışırdınız. Bizə gəlib gedəndən sonra yox. Yox. Axı, ifadələr var, Rəşad da ifadə verib ki, orada mən bir neçə dəfə nömrə zəng eləyib, Günlazın nömrəsinə mən götürmüşəm, başqa adamı soruşublar. Kim olub? Başqa adamı soruşublar, mən soruşmuruq ki. O deyil, da, o adam deyil. Mən bilmirəm. Sən bilmirsən. Bilmirəm, budur, yoxsa yoxdur. Bu, Vüdar sənə deyəndə ki, ki, bəs mən bilirəm sənə bu gələni çəkiliş aparmışam və s. və s. Sən nə dedin bu qara? Çəkiliş mənə qar demədi. Demədə? Onun zəng elədi mənə, dedi ki, məni onlarla dalaşıb, onu çəkiblər. O demişdi, bu qar yox. O demişdi, Vüdar demədi. Yox, bu qar mənə ancaq dedi ki, evə kimsə gəlsə Rəşad olmaq müddətdir, mən Rəşadı deyəcəm. Vüdar bu müddət ərzində səni həmin hadisə ilə ümumiyyətlə soruşub, yadıva salıb, xatırladıb, belə şey olmuyub ki? Çünki mən elə şeyi təkrar eləməmişdim, ona görə. Təkrar eləməmişdim, ona görə. Şahid qismində dindirilmiş İzahim Əzizov bildirib ki, dekabrın 29-unda Rəşad onu öz evinə dəvət edib. Məmmədov ona heç nə demədən mobil telefonunda olan şəkli göstərib və əsəbi halda evinə adam gəldiyini bilə-bilə niyə ona demədiyini soruşub. Cavab olaraq Əzizov qorxduğunu, bunu deyəcəyi təqdirdə onun Gülnazı öldürəcəyini bildirib. Səhərsi gün axşam işdən evə gəldiydə həyat yoldaşı və digər bina sakinlərindən Rəşadın Beylaqanda adam öldürdüyünü eşidib. Deyir ki, mən bu qızı istəyirəm, mən bu qızı alacaq. Və bizdə deyir ki, bunun burada ailəsi var, uşağı var, qaynası var, qaynatası var. Nəfər yəni, cəmatın ailəsi niyə dağıdırsan? Vüqar buna deyir ki, sən, axır idi Vüqar buna deyir ki, və sən, məndə çəklişim var. Deyir ki, səni çəkirəm, bu iş səndir. Deyir ki, çəkmirsən, nə yersən elə. Mən deyim, yaqındır bu Vüqar da deyil, çəkilişi var. Mən heç bilməzdim, həmən dəqiqə bunu çəkər. Qayıtdı bu söhbətdən sonra da o qayna biz bəri bloka qaydanda Vüqar dedi məndə çəkiliş var, heç maraqlanmam. Dedim ki, o əgər səndə varsa elə bir şey, sil geçsin. Sil geçsin dedi ki, siləcəm arxana. Və sənə baxmadım, mən maraqlanmadım. İki gündən sonra xəbər aldım, o səndə o çəkiliş idi, nə bilim ki, çəkmişdin, kamera çəkmişdin. Silmirsən dedi ki, bəli, silmişəm. Dedi ki, qonşu, bəs mənim evimə adam gəlsə, mən niyə deməmsən? Dedim ki, nə adamı? Telefonu verdi, baxdım, gördüm bu həmin adam. Dedi ki, mən burada sənə qardaşdan yaxın olmuşam da. Yəni, uşağım xəstə olub, sənə əl tutmuşam, həm maddi, həm mənədir. Mən dedim ki, yəni, sözün açığı qorxmuşam da demək. Qorxmuşam. Dedi, bunu səndən başqa kimsə bilir, dedim, yox, heç kim bilir. Elgün Qasımov bildirib ki, dekabrın 29-unda atası Rəşadla telefonla danışan vaxt ondan bazarda işləyən Kemalı tanıyıb-tanımadığını soruşub. O da cavab olaraq onunla 3-4 ay əvvəl tanış olduğunu deyib. Səhərsi gün bazara gedən zaman atası ona Kemalın orada olub-olmadığını öyrənməyi tapşırıb. Sonuncunun işlədiyi köşkə tərəf gedib onun bazarda olmasını görən Elgün bu xəbəri Ramil Qasımova çatdırıb. Atam səndən sonra mənə dedi ki, baxarsan, görürsən, Kemal oradadır, yerindədir, köşkündədir, yoxsa yox. Mən getdim, Kemal orada olduğu üçün gəldim atama dedim, Kemal oradadır. Ondan sonra... Araşdırma vaxtı müəyyən olunub ki, Rəşad Məmmədov tapancanı 2005-ci ildə Bakıxanov qəsəbəsində Nabran istirahət mərkəzində qumar oynadığı iki şəxsdən uduzduqları $700 əvəzində əldə edib.
Silahın üzerinde 3 güllə olub. Tapancanın yararlı olduğunu yoxlamaq üçün Razin dağı deyilən yerdə havaya bir ateş açıb. Tapancanı evə gətirdikdən bir müddət sonra 8-ci kilometr bazarında ərzaq satan Cəlal adlı şəxsə köynə pulla 350 manat vererek 8 ədəd patron alıb. Məhkəmə hesab edir ki, təqsirləndirilən şəxsin hərəkətləri istintaq orqanı tərəfindən cinayət məcəlləsinin müvafiq maddələri ilə düzgün tövsif edilib, lakin xüsusi amansızlıq əlaməti üzrə ittiham ona artıq verilib. İş materialları ilə sübuta yetirilib ki, Rəşad Məmmədov Kamal Şirinovu qətlə yetirdiyidən dərhal sonra qaynatası ilə gəlib, körpə uşaqları ilə görüşərək könüllü polis şöbəsinə təslim olub. O, təslim olana kimi qətlin kim tərəfindən törədilməsi müəyyən edilməyib. Məhkəmə müttəhimin könüllü gəlib təqsirini boynuna almasını, cinayətin zərər çəkmiş şəxsin əxlaqsız hərəkətlərinin təsiri altında törətməsini və himayəsində 2 az yaşlı uşağının olmasını yüngülləşdirən hallar kimi nəzərə alır. 2009-cu il mayın 18-də 1977-ci il təvəllüdlü Rəşad Məmmədov 13 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunur.